Zapolis idarəsində bir vətəndaşın döyülərək öldürülməsi gündəm mövzusudur. Dünən isə jurnalist Aytaç Əhmədova çəkiliş etdiyi zaman peşə fəaliyyətinə əngəl yaradılıb və polis idarəsinə aparılaraq orada təzyiqlərə məruz qaldığı deyilir. Biz də paytaxt sakinlərindən soruşduq, təhlükəsizliyinizi polisə etibar edirsinizmi? Təhlükəsizliyinizi polisə etibar edirsiniz? Eləyirəm. Polisə? Etibar edirsiniz. Etibar edirəm. Etibar edirəm, bəli. Şübhəsiz eləyirəm. Bəs kim eləməliyəm? Polis əlbəttə eləməliyəm. Eləyirəm. Onların içində 5-i, 3-ü əgər keyfiyyətsizsə, ləyəqli görsə, şübhəsiz son vaxtlar Ramil Usubov bir nəfəri təhqir eləyən polisi sırada çıxartdı, vəzifədən çıxartdı. Şübhəsiz o dərs olmalıdır. Başqaları görməlidir ki, sən vətəndaşın təhlükəsizliyinə cavab deysən, sən vətəndaşı qorxutmamalısan. Sovet vaxtı deyirlər ki, mənim milisim məni qorxudur. Mənim milisim məni qoruyur prinsipiylə. Mən yanaşıram və Azərbaycan polisinə çox inanıram və onun içində qəhrəmanlarım da var. Şübhəsiz, indi hamısı eyni səviyyədə olmasa da hər halda bu saat bütün hüquq mühafizə orqanları içində ağırlıq polisin çiynindədir. Mən polisi tərbiyyəmə fikrində deyiləm. Öz gördüyümü, öz qiymətimi verirəm ki, bəlkə də polis olması ilə adam bir-birini yiyər. Sizi bəs polisə etibar edirsiniz? Düşünürəm ki, bə, edərəm.